Hələlik Amerika Birləşmiş Ştatları və digər bizim demokratik hesab elədiyimiz dünya Azərbaycandan görünən qədər demokratiyaya, Azərbaycandan görünən qədər proseslərin demokratik şəkildə cərəyan etməsinə sadiq ölkələr deyirlər. Hər birinin özünün maraq mənafiləri var. Bu yönlərin maraq və mənafiləri bu istiqamətdə addım atmağı məcbur edir. Və onlar da hər üç vətəndaş nümayəndəsi, vətəndaş cəmiyyətinin nümayəndəsindən görüşdü və getdi. Mənlə görüşməklə və yaxud da bir başqasından görüşməklə böyük mənada nələrisə həll etməyəcək. Amma ən azı maraqlarını ifadə edirlər siyasi institutlara. Bugün vətəndaş cəmiyyətinə maraqları əslində onun ifadəçisidir ki, biraz da bu vəziyyət bizi aşağı-yuxarı təmin edir. Hələlik Qərbi bu vəziyyət təmin edir.